Hər birinizə salamlar. Tamamilə pulsuz Shopify Dropshipping təlimində xoş gördük. Bu təlimi hazırlamaqda məqsədim Shopify Dropshipping'in əslində sizə anladığı qədər çətin, mürəkkəb və bağlı qapılar arxasında görülən bir iş modeli olmadığını təsdiqləməkdir. Çünki bunu normalda kurs satmaq istəyənlər deyil. Bu təlimin daxilində hamımız bir yerdə sıfırdan məhsul tapma, mağaza qurma, ödəmə sistemlərini bağlama, mağaza dizaynı, reklam kreativləri hazırlamaq, reklam çıxmaq və ümumilikdə Shopify Dropshipping'e aid olan hər şeyi ən incə detalına qədər öyrənəcəyik. Və sizə söz verirəm ki, bu təlim alacağınız və yaxud aldığınız bütün təlimlərdən daha detallı olacaq. Hər şey yetərincə aidən oldusa, birinci bölümə xoş gəldiniz. İlk bölüm plan adlanır, çünki bu bölümdə normalda Shopify Dropshipping eləmək istəyən insanların ağlında olan suallardan bəhs edəcəyik, həmin sualları cavablandıracağıq, daha sonra növbəti təlimlərdə, növbəti bölümlərdə nələr eləyəcəyik deyə plan quracağıq və ən sonda da sizə mükəmməl bir sürprizim olacaq. Elə isə sualları cavablandırmaqdan başlayaq. Bu sualları həftə içi etdiyimiz canlı yayınlardan götürmüşük və demək olar ki, 80-90% insanların qarşılaşdığı suallar bunlardır. İlk sual ondan ibarətdir ki, Shopify Dropshipping ölübmü, ümumiyyətlə Dropshipping ölübmü deyə bir sualı var və başlamağa dəyərmi deyə insanların ağlında şübhələr var. Bu sualı verən çox insan var, çünki Shopify Dropshipping-də təxminən 4.5 milyon mağaza olduğunu görən və həmin mağazalarda necə rəqabət aparacağıq və biz bu işə necə başlayacağıq deyə düşünən insanlar var. Əslində Shopify Dropshipping-in və yaxud ümumilikdə Dropshipping-in ölə biləcəyi heç vaxt gerçi ola bilən bir məsələ deyil. Yəni, nə vaxt ki, insanlar artıq internetdən alış-veriş eləmək yerinə hər hansı fərqli bir üsul tapsalar, məsələn, teleportasiya olub başqa bir yerdə məhsul alsalar, onda bu məsələ gündəmə gələ bilər. Amma hələ ki, belə bir şey mümkün deyil. Elə isə ilk sualacağımız budur ki, hə, təbii ki, dəyər. İkinci məsələ ödəmə alma məsələsidir. Bu yolda çoxlu illegal yöntəmlər yoxlayan insanlar var və deyirlər ki, şirkətsiz ödəmə ala bilərəmmi və yaxud bu yöntəmlə Shopify Payments və başqa yöntəmlərlə ödəmə ala bilərəmmi deyə çoxlu suallar verirlər. Əslində ödəmə alma vasitələrinin tək legal yolu şirkət açıb həmin şirkət üzərindən ödəmə yöntəmlərini qurmaqdır. Bu Shopify Payments ola bilər, Stripe ola bilər və yaxud başqa ödəmə yöntəmləri də ola bilər, amma şirkət açmağınız hər halda vacibdir. Çünki digər ödəmə yöntəmləri illegal yöntəmlərdir və necə açıldığı, kim tərəfindən açıldığı bəlli olmayan yöntəmlərdir ki, irəlidə satış eləsəz belə həmin yöntəmlərin suspend olma və yaxud pulunuzu içəridə tutma kimi problemləri yarana bilər. Ona görə də normal şəkildə ticarətə başlamaq istəyirsinizsə, təbii ki, şirkət açıb, şirkət üzərində ödəmə sistemlərini qurub davam etmək lazımdır və təbii ki, normal şəkildə də vergilər ödəmək lazımdır. Elə üçüncü ən önəmli verilən suallardan biri də vergi suallarıdır ki, həmin sualda bir yerdə cavablandırmış olaq. Təbii ki, şirkət açsaq, şirkəti çox çoxdan İngiltərədə açacağıq və həmin İngiltərədə açılmış şirkət normalda İngiltərə qanunlarına uyğun olaraq vergiləndiriləcək. Şirkəti açandan sonra vergi haqqında düşünməyə ehtiyac yoxdur. Ümumilikdə başlayırsınızsa hələ ki vergi haqqında düşünməyə ehtiyac yoxdur. Vergini yalnız təxminən şirkət açandan və yaxud satışa başladıqdan bir 8-10 ay sonra düşünməyə ehtiyac var. Çünki bir ildən sonra artıq normal olaraq bizə vergi bəyannaməsi vermək ehtiyacı yaranmış olur. Elə isə qısaca özətləyim ki, əgər pasiv bir gəlir yaratmaq və onlayn ticarətlə məşğul olmaq istəyirsə, həqiqətən də dəyər. Yəni düz rəqabət çoxdur, çox dəyişib, amma başlamağa təbii ki dəyər. Növbəti olaraq ödəmə sistemlərini bağlamaq istəyirsinizsə, şirkət açmağınız lazımdır, çünki şirkətsiz ödəmə almaq təhlükəlidir. Və üçüncü olaraq da vergilər məsələsinə gəldikdə isə vergilər düşünməyə ehtiyac yoxdur. Bir ildən sonra zaten siz həmin vergiləri həll edə biləcək və yaxud düşünə biləcək bir bilgiyə sahib olacaqsınız. Ondan sonra da istənilən yöntəmlə həmin vergiləri ödəmək və yaxud hesabları vermək asan olacaq. İndi isə ən önəmli hissələrdən biri olan plan hissəsinə keçəcəyik ki, biz bu təlim daxilində nələr edəcəyik, ümumilikdə nələr görəcəyik və necə davam edəcəyik bunları bilməyimiz önəmlidir. Birinci məqsədimiz plan daxilində əvvəlcə Türkiyəyə satış eləmək və daha sonra Türkiyəyə satış elədikdən sonra bu iş modelini Türkiyədə öyrənib Amerikada və yaxud başqa Avropa ölkələrində markalaşmaqdır. Bunu niyə belə edirik? Çünki Türkiyədə reklamlar ucuz olduğuna görə və bazar boş olduğuna görə bu bizim daha az xərclə daha çox şey yoxlamamızı gətirib çıxarır. Yəni Shopify Dropshipping-ə başlayırsınızsa birbaşa gedib Amerikadan ya da Avropanın o bazarları dolu olan hissəsindən başlamaqdansa Türkiyədən, Braziliyadan, bəzi Cənubi Amerika ölkələrindən, bəzi xırda Avropa ölkələrindən başlamanız yaxşıdır. Çünki həmin ölkələrdə rəqabət azdır, bazar boşdur və reklamlar ucuzdur. Yəni bizim məqsədimiz bazarların boş olduğu və reklamların ucuz olduğu yerlərdə dropshipping öyrənmək və daha sonra Amerika, Avropa kimi ölkələrdə markalaşmaqdır. Və elə əsl pulları qazanacağınız hissə də həmin hissədir. Növbəti olaraq şirkət açma və ödəmə sistemlərini bağlamaq məsələlərindən danışmaq istəyirəm. Biz indiyənə kimi şirkət qurma, ödəmə sistemləri bağlama, Wise açma kimi bütün məsələləri Bilagesinin daxilindəki Əlibəyə əmanət eləmişik. Əgər istəsəniz siz də birbaşa Əlibəy vasitəsilə şirkətinizi açdıra, xarici bank hesabınızı, yəni Wise hesabınızı qurdura, üstəlik
ödəyərək şofay payment saxtiləşdirə bilərsiniz. Normalda həmin 3 prosesi Əlibəy 480 manat elədiyi halda, hazırda onu 380 manat eləyir və mənim də xahişim sayəsində ki, bu videonu çəkəndə hələ ki ondan xahiş eləməmişəm, amma qəbul edəcəyinə əminəm, bunu 350 manata tam şəkildə həll edəcəyini sizə söz verə bilərəm. Deməli, ilk yöntəm açıqlamada və yaxud indi ekranda gördüyünüz əlaqə vasitələri ilə Əlibəy ilə əlaqə saxlayıb bütün ödəmə sistemlərini və şirkəti qurmaqdan ibarətdir. Növbəti yöntəm isə özünüz və yaxud hər hansı bir tanışınız və yaxud bildiyiniz başqa bir şəxs tərəfindən ödəmə sistemlərini və yaxud şirkəti qurmaqdan ibarətdir. Təbii ki, Stripe açma, qurma bunları video daxilində göstərəcəm, amma şirkət Wise hesabı və Shopify Payments hesabı kimsə tərəfindən qurulmalıdır və yaxud dediyim kimi özünüz bilirsinizsə qura bilərsiniz. Buna qarşı bilmərəm, çünki bunlar çox riskli işlər olduğuna görə peşəkarlara əmanət eləməyi üstün tuturam. Növbəti məsələ bundan ibarətdir ki, bizim toplaşacağımız, məsləhətləşəcəyimiz, köməkləşəcəyimiz bir e-ticarət qrupuna ehtiyac var ki, həmin qrupda zaten mövcuddur. Yəni Telegram daxilində qurduğum və indiyə kimi təxminən 1000-dən yuxarı üzvü olan bir qrupu komit olaraq istifadə edəcəyik. Bütün materialları, PDF-ləri, şablonları, hər şeyləri ora atacam. Siz də oradan görüb yararlana bilərsiniz. Üstəlik, həmin komitini birlikdə danışmaq, köməkləşmək, yardımlaşmaq, bir-birimizlə əlaqə yaratmaq və s. məsələlər üçün istifadə edəcəyik. Həmin Telegram qrupunu da təbii ki, videonun aşağısındakı açıqlama hissəsində qeyd edəcəm. Üstəlik, əgər bu videonu sadəcə YouTube-da gəzərkən görürsünüzsə və ya hər hansı bir dostunuz sizə atıbsa, açıqlama hissəsində verdiyim linkdən Shopify Dropshipping təlimini, yəni ümumi təlimin təlimatlarını və instruksiyasını görə bilərsiniz. Daha sonra aşağı hissəyə endikdə təlimə qoşul deyə bir buton görəcəksiniz və həmin butona öz mailinizi yazıb göndərməyiniz yaxşıdır. Çünki həmin mail vasitəsilə sizlərə təlim başlayarkən bildirişlər göndərəcəyik, bəzi alətləri, medialları və lazım olan informasiyaları göndərəcəyik. Yəni əlaqə qurmaq baxımından bunlar önəmlidir. Təbii ki, dediyim kimi başdan sona qədər bir yerdə davam edəcəyimizi düşünürəm. Çünki Azərbaycan daxilində bu kimi işlər görən və yaxud bu kimi şeylərə təşəbbüs göstərən insanlar azdır. Ona görə də bir qrup daxilində və bir yerdə toplaşmağımız yaxşıdır. Və indi gəldik ki, siz nələr eləməlisiniz? Həmin şeylərə ilk növbədə videoları paylaşmağı, bəyənməyi və dostlarınızla bölüşməyi unutmayın. Çünki nə qədər çox insana çatsaq, bir o qədər çox bizim kimi düşünən və bu işlərə başlayan insanları ətrafımıza toplaya bilərik. Növbəti olaraq elə indicə açıqlama hissəsindəki qrupa qatılın və başlamadan əvvəl bir yerdə danışaq. Problemlərinizi müzakirə edək, suallarınızı verin və suallarınızı cavablandıraq. Üstəlik dediyim kimi açıqlamadakı Shopify Dropshipping təlimi haqqında linkə daxil olub, oradakı blog yazısını oxuya bilərsiniz və aşağıda öz mailinizi yazıb bizə göndərə bilərsiniz ki, əlaqə vasitəsiniz bizdə olsun və həmin əlaqə vasitəsi ilə bəzi məlumatları sizə göndərə bilək. Və bir şeydən bəhs eləmək istəyirəm ki, təbii ki, biz bu dropshipping modelinə başlayanda bir çox alətlərə ehtiyacımız olacaq. Məsələn, məhsul araşdırma alətləri, mağaza analitika alətləri və s. Və mən əvvəlcədən həmin alətlərin qurucuları ilə əlaqə saxlamışam və bildirmişəm ki, biz pulsuz bir Shopify Dropshipping təlimi hazırlayırıq. Həmin təlimin daxilində təbii ki, bizim bu alətlərə ehtiyacımız olacaq, amma çox adam olduğumuza görə bizə endirimli linklər verməlisiniz. Onlar da sağ olsun bizə endirimli linkləri veriblər, ona görə də bütün alətlərə verəcəyimiz linklər üzərindən daxil olmanız yaxşıdır. Üstəlik, həmin linklərdən bizə bəzi komissiyalar gələcək ki, xoş xəbər də bundan ibarətdir ki, təlimin sonunda satış edən 3 nəfərə çəkiliş vasitəsilə həmin komissiyalardan biraz ödəmiş olacağıq. Yəni, qısacası artıq bəhanə eləməyə bir şey yoxdur, ona görə də hərəkətə keçmək zamanıdır. Elə isə hərəkətə keçənlərlə növbəti bölümlərdə görüşərik. Hələlik sözünüzə yaxşı baxın.